Kişinyov görüşündən bayaq danışdınız. Orada Paşinyanla Ermənistan baş naziri bizim prezident İlham Əliyev görüşdü. Nəticə olmadı. Ve belə anlaşılır. Çünki Paşinyan deyirdi, ümid edirəm ki, düşünürəm ki, iyunun bir nə qədər sülh müqaviləsi bağlanacaq. Bu il üçün bağlanma ehtimalı var mı? O, Rusiya-Ukrayna müharibəsinin nəticələrindən çox asılıdır. Bəzən deyirlər, Rusiyanın Ukraynadan daha çox Qafqazda marağı var. Bunu da deyirlər, bu da adamı biraz əslində endişələndirir. Yox, Rusiyanın Ukraynadan çox dünya heç yerində marağı yoxdur. Ukrayna Rusiya üçün həyata əhəmiyyətli bölgədir. Rusiya Ukraynasız heç zaman böyük dövlət ola bilməz. Ona görə də 400 ildir ki, Ukraynaya qarşı soyqırım siyasət aparır. Yəni, bugün deyil, onun 400 illik tarixi var. Amma bütövlükdə Rusiyanın məğlub olması, sonda Rusiyada bir hakimiyyət böhranına və bütövlükdə Rusiyanın belə deyək ki, bir dövlət olaraq dağılmasına gətirib çıxaracaq. Rusiya bir də dağılmadı da məsələn. Tutaq ki, ən aşağısı Rusiya o qədər zəif olacaq ki, Rusiya öz daxilinə çəkilmək məcburiyyətində qalacaq. Rusiyanın rolu var deyirsiniz. Bəli, Rusiya bu bölgədən gedəndən sonra artıq bu bölgədə sülh, sabitlik, təminatlı bir hala gələcək. Sadəcə olaraq Rusiya ilə yanaşı, Fransa da bu işə mane olur, İran da bu işə mane olur. Bu üç dövlət var ki, əsasən Rusiya, İran və Fransa. Bu coğrafiyada Azərbaycan xalqının ağırlıq təşkil edəcək siyasi konjunkturanın, oyun qaydalarının formalaşmasını istəmir. Ona görə də, məsələn, İsraildə təhlilçilər belə fikirlər səsləndirirdilər ki, Fransa İranla birlikdə Cənubi Qafqazda Azərbaycana və İsrailə qarşı müharibə aparır. Bu həqiqətən belədir. İran və Fransa, Rusiyanın maraqları burada tamamilə Ermənistanın tərəfindədir. Ermənistanın da və Paşinyanın ümidi odur ki, Rusiya, Fransa, İran üçlüyünün ağırlığı gələcək və bu Ermənistanın müəyyən dividendlər qazandıracaq, daha özləri üçün əlverişli sülh bağlaya biləcəklər. Bunun üçün danışıqları uzadırlar. Amma Azərbaycan da bir maraq var bu danışıqların uzanması. Çünki o qeyd elədiyim dövlətlərin məğlubiyyəti Azərbaycanı gücləndirəcək və Azərbaycan indikindən daha çox şərtlər, özünə xeyirli şərtlər çərçivəsində. Məsəl üçün, Qərbi Azərbaycandan olan soydaşlarımızın öz torpaqlarına qayıtması şərtini də ora əlavə edə bilər. Ora əlavə edə bilər və öhdəlik kimi Ermənistanın üzərinə qoya bilər. Onların orada təhlükəsizliyini təmin etməsinin Azərbaycanın iştirakı ilə bilə filan. Yəni, o məqama da gəlib çıxa bilər. Heç kəs onu istisna etməməlidir ki, o məqama gəlib çıxmayacaq. Nədən? Çünki 5 il əvvəl Azərbaycan cəmiyyətində çoxunu inandırmaq olmurdu ki, biz torpaqlarımızı geri qaytaracaq. Çoxunu deyirdi ki, yaşı getdi, tavanı geri qaytarmaq. Tutaq ki, Ağdamı, Füzulini, Cəbrəli, müəyyən qədər ümidlər varsa, Şuşanın, Laçının adını çəkmək mümkün olmurdu. Adamlar deyirdilər ki, o getdi. Amma mən ən çox ümidim bilirsiniz harada yarandı, verilişin sonunda ən çox ümidim onda yarandı ki, Mübariz İbrahimovun qəhrəmanlığından sonra dedim ki, biz hökmən, ona kimi də mənim... Cığır açıldı. Ondan sonra 100% əmin oldum ki, hökmən bu xalq öz torpaqlarını qayd edir. Çünki bəşəriyyətin tarixində Mübariz İbrahimovun qəhrəmanlığının analoqu yoxdur. Və onda əmin oldum ki, o qəhrəmanlığı yaradan xalq torpaqlarını da işğaldan azad edəcək və gördüyünüz kimi də işğaldan azad olun. Çox sağ olun, elə sonu Nikbin sonluqla bitirdiniz. Təşəkkür edirəm. Mən təşəkkür edirəm.